Qida Təhlükəsizliyi Agentliyinin Şəki Regional Bölməsinin fitosanitar müfəttişləri, fermerlər, torpaq istifadəçiləri ilə maarifləndirici görüş təşkil edib. Görüşün keçirilməsində əsas məqsəd fındıq bitkisinin başlıca zərərli orqanizmlərinin tanınması, düzgün mübarizənin təşkili, əsassız kimyəvi mübarizə tədbirlərinə yol verilməməsindən ibarətdir. Görüşdə iştirakçıları maraqlandıran suallar cavablandırılıb, maarifləndirici bukletlər paylanılıb. Morfa xalis növünə qarşıdır. Onun aşağılanması məqsədi ilədir. İçərisindəki dispensiv 14 gün müddətində aktivdir və müşahidələr davamlı aparılmalı. 5 gün həm bir müşahidələr aparılmalı. Əgər hər hansı bir fərd düşdüyü təqdirdə dərhal regional bölməyə məlumat verilməlidir. Son günlər hava şəraitinin qeyri-sabit keçməsi, nisbi rütubətin çoxluğu və intensiv yağan yağışlar nəticəsində Şəki-Zaqatala bölgəsinin fındıq bağlarında unlu şey xəstələrinin inkişaf etməsi üçün əlverişli şərait yaranmışdır. Və onu da qeyd edim ki, bu xəstəliyin törəkçisi Filaktinia Guttata göbələyidir və bu göbələk əsasən bitkilərin yarpaqlarını zədələyərək burada una oxşar örtük əmələ gətirir və örtük yarpağın alt sətində yerləşir. İlk dəfə zəif, daha sonra isə sıx olur. Gördüyünüz bu bağda vaxt aşırıb Qida Təhlükəsizliyi Agentliyindən gəlirlər, baxış keçirirlər, həm xəstəliklərə qarşı, həm mərmərə böcəyinə qarşı baxış keçirilir. Hər hansı bir xəstəlik aşkar edildikdə ona qarşı mübarizə tədbirləri aparılır. Zərərli orqanizmlər hesabına hər il 40%-ə qədər məhsul itkisi baş verir. Təkcə vejetasiya müddətində. Saxlanma şəraitində isə bu rəqəm 20%-in üzərindədir. Ümumilikdə götürdükdə zərərli orqanizmlər hesabına hər il 60%-ə qədər məhsul itkisi ilə üzləşir. Milli monitoring planı çərçivəsində bitkicilik təsərrüfatlarında fitosanitar müşahidələr həyata keçirilir. Fitosanitar müşahidələrdə əsas məqsəd zərərli orqanizmlərin vaxtında aşkar etmək, onların yayılmasının qarşısını almaq, düzgün mübarizə strategiyasını müəyyənləşdirməkdən ibarətdir. Elə bu məqsədlə də Şəki-Zaqatala bölgəsinin fındıq əkin sahələrində ardıcıl fitosanitar müşahidələr həyata keçirilir.